Qaranquş rayonunun bütün kənd və qəsəbələrində olmuşam, şəhid ailələrlə görüşlərim olub. Doğrudan da 44 günlük vətən müharibəsində zəfər qələbəsini bizə yaşadan bizim igid oğullarımız oldu. Və biz gənclər, bütün azərbaycanlılar, Azərbaycan xalqı, qəhrəman Qaranquşlular, biz doğrudan da o şəhid balalarımızın valideynlərinə borcluyuq və onların qarşısında baş əyirik ki, cəmiyyətimiz üçün, xalqımız üçün, dövlətimiz üçün bu cür igid oğullar böyütmüşdülər. Allah sizləri var eləsin. Biz gənclər nə qədər sizlərin yanında olsaq belə, yenə sizin o yaranıza bir mərhəm ola bilmirik. Ancaq bu günlərin şəhid ailələrinin bizim mənəvi cəhətdən onların yanında olmamız doğrudan da bunlara sevinç verici bir haldır. Allah bir daha bütün şəhidlərimizə rəhmət eləsin. Olan ruhu qarşısında baş əyirik. Xahiş edir bir şəhid anasız, mən istəyərdim bu günlərim bu ailəni ziyarətdə. Siz də dinləyin. Mən Rəsul Sahil Sərmanoğlu valideyniyəm. Mən nə deyə bilərim? Mən deyirəm, Allah qazilərimizə can sağlığı versin. Şəhidlərimizə rəhmət eləsin. Allah qalan əsgərlərimizi özü qorusun. Bu müharibədə, bu çətin günlərdə bizimlə bir yerdə olan, bizim qanımız, canımız, Rəcəb Tayyib Ərdoğan, ona ən başlıcası ona təşəkkürümü bildirirəm. O bizim yanımızda oldu. Bizim prezidentin dəmir yumruğu ətrafında hamını birləşdirdi. Şəhidlərimizi, qazilərimizi, bütün türk dünyasını. Onun dəmir yumruğu sayəsində 44 günlük müharibədə bizim 30 illik həsrətində olduğumuz torpaqlar geri qaytarıldı. Bu şəhidlərin sayəsində, qazilərin, əskərlərin sayəsində ən başlıcası prezidentimizin dəmir yumruğu birlikdə olduq. Hamımız bir yerdə, bütün Azərbaycan xalqı, türk xalqı, hamı dəmir yumruğu kimi birləşdi. Mən təşəkkür eləmək istəyirəm. Buradan ən başlıcası Rəcəb Tayyib Ərdoğana, prezidentimiz İlham Əliyevə, deputatlarımıza və Məhərrəm müəllimə. Hansı ki, bütün çətinliklərimizdə hər dəfə yanına getdikdə o bizi qapıda qarşılayıb. Allah canını sağ eləsin. Allah onları bizim üstümüzdən əksik eləməsin. Elə insanlar olduqca şəhid ailələri, qazilər, əsgərlər daim yaşayıb yaşayacaq. Şəhidlər ölmür. Şəhidlər unudulduğu gün ölürlər. Şəhidlər hər birimizin başımızın tacıdır. Bu ailələr bizim üçün ən müqəddəs ailələrdən biridir. Bəli, şəhid ailələrinə diqqət və qayğının əsası biz bilirik ki, Ulu Öndər Heydər Əliyev tərəfindən qorunmuşdur. Və bu missiya Ulu Öndər Heydər Əliyev siyasətini axıra çatıra bilməsədə, ancaq bu gün onun layiqli davamçısı olan əsl Azərbaycanın milli qəhrəmanı prezidentimiz İlham Əliyev. Bəli, İlham Əliyev cənablarının hörmətli birinci vice prezidentimiz Mehriban xanımın diqqət mərkəzindədir. Və ümumiyyətcə yerlərdə icra hakimiyyətləri, millət vəkilləri, şəhid ailələrinin yanlarındadırlar. Bizim rayonumuzda da təbii ki, bunların hər birisi göz önündədir. Bütün şəhidlərimizin dəfinində bizim hörmətli başımız Məhərrəm Quliyev, hüquq mühafizə orqanlarının rəhbər şəxsləri, rayon ziyalıları, bütün idarə və müəssisə təşkilat rəhbərləri, o cümlədən bizim hörmətli millət vəkillərimiz Ağalar Vəliyev, Anar Məhmədov, bu ailələrin daim yanlarında oldular, şəhidlərimizin dəfn mərasimində iştirak elədilər. Bir daha sizə Allahdan səbir diləyirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı arz edir. Nəinki dəfnlərində iştirak elədi. O cümlədən də mövludlarında, mənim oğlumun Sahilin mövludunda şəxsən cənab Məhərrəm müəllim mənim oğlumun mövluduna gəlmişdi. Allah onu əsi eləməsin, Allah köməyində olsun və həmişə də şəhidlərimizə belə hörmət olunsun. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Çox sağ olun.